Beyləqanda ərin keçmiş həyat yoldaşını öldürməsinin səbəbləri məlum olub. İlkin məlumata görə rayonun Gigiyena və Epidemiologiya Mərkəzində tibb bacısı işləyən Könül Bəhmən qızı Bəhrəmlini keçmiş ərinin öldürməsinə səbəb qızını ona göstərməməsi olub. Hadisə şahidləri isə Könülü ərinin dediyi xarakterə sahib insan kimi tanımadıqlarını bildiriblər. Mərhumun iş yerinə gələn keçmiş həyat yoldaşı olan Namiq əvvəlcə onunla söhbət etmək istədiyini deyib, amma qatilin məqsədi söhbət etmək yox, onu öldürmək olub. O cibindən çıxardığı bıçaqla keçmiş həyat yoldaşına zərbələr endirib, polis qatili saxlayıb. Könlün həyatını xilas etmək mümkün olmayıb, faktla bağlı cinayət işi başlanılıb. Cütlüyün bu evlilikdən 6 yaşında bir qız övladları var.